Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik. Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik Ramiz Mehdiyev onu tənqid edənləri növbəti dəfə hədələyib. Yeni Sabah.az xəbər verir ki, Ramiz Mehdiyevin hədəfi vaxtilə yaxşılıq etdiyi, indi isə ona asi çıxan şəxslər olub. Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti ad çəkmədən həmin şəxsləri nankor adlandıraraq şantaj edib. Məni əsassız tənqid edənlər o dərəcədə narahat etmir, lakin məni ən çox narahat edən yaxşılıq göstərdiklərimin, həyatını belə xilas etdiklərimin, ayağa qaldırdıqlarımın, məni görəndə iki qat baş əyən bugün mənə düşmən kəsilməsidir, nankorluqdur. Əgər onların barəsində əlimdə olan faktları ortaya qoysam, onlar gərək respublikadan baş götürüb qaçalar, aləm bir-birinə dəyər. Onlardan bəzilərini isə məhkəməyə verəcəyəm, yazdıqları yalanlara olmayan hadisələri uydurub söylədiklərinə görə yox. Onların nankor olduqlarını cəmiyyətə sübut etmək üçün deyə Ramiz Mehdiyev bildirib. Türkiyənin Azərbaycanda hərbi bazası varmı? Yoxdur. Və ya hələ yoxdur deyəcəksiniz. Ancaq Türkiyənin TRT World televiziyasının rəsmi saytında yayınlanan xəbərdə belə bir cümlə işlədilib. Azərbaycanda hərbi bazası olan rəsmi Ankara tarixən İrəvana qarşı Bakı ilə müttəfiq olub. Məsələ ilə bağlı politoloq Tofiq Zülfüqarov redaktor.az-a bildirib ki, əsas diqqət yetirilməli məqam iki ölkə arasındakı münasibətdir. Hərbi bazanın olub-olmaması deyil. Hesab edirəm ki, indiki zamanda hansısa hərbi bazanın olub-olmaması o qədər də vacib deyil. Silahların imkanları o qədər böyükdür ki, hərbi bazanın olmamağı əsas məsələ deyil. Bizim ictimaiyyətdə bu mövzuya fərqli yanaşılır. Cəmiyyət hərbi bazanın olmasına sanki ən əsas məsələ imiş kimi yanaşır. Politoloq qeyd edib ki, ən çox əməkdaşlığın səviyyəsi vacibdir. İki ölkə arasında strateji əməkdaşlıq haqqında qol çəkilmiş sənədə uyğun olaraq Türkiyə bizim yanımızdadır. Hesab edirəm ki, buna görə də ərazidə hərbi bazanın olması heç vacib də deyil. Çünki hərbi baza əməkdaşlığın bu və ya digər səviyyəsində olan məsələdir. Əf məsələləri komissiyasının yeni tərkibi təsdiqlənib. Ramiz Mehdiyev və ona yaxınlığı ilə seçilən sabiq deputat Elmir Axındova, Əli Həsanovun qudası Səttar Möhbalıyev və başqaları komissiya üzvlüyündən çıxarılıblar. Hazırda Səttar Möhbalıyevin Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasındakı fəaliyyəti yoxlanılır. Həddindən artıq özündən razı olan bəzi iddialara görə orada-burada anormal ifadə tonu sərgiləyən Səttar Möhbalıyevin perspektivində həbs qəti imkan tədbiri də var. Sovet dövründən bu yana Həmkarlar İttifaqlarında at oynadan Səttar Möhbalıyevin varidatı hazırda 10 milyonlarla ölçülür. İllərdir ki, Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyasının Möhbalıyevin Ailə Konfederasiyası kimi idarə olunması kimsəyə sirr deyil. Səttar Möhbalıyevin xanımı 1960-cı il təvəllüdlü Böyük xanım Mirzə qızı Möhbalıyeva onun rəhbərlik etdiyi qurumun Beynəlxalq Əlaqələr Departamentinin əməkdaşıdır. Qızı 1988-ci il təvəllüdlü Lalə Möhbalıyeva isə Həmkarlar İttifaqları Konfederasiyasının Gənclər Şurasının üzvüdür. Konfederasiyanı xarici ölkələrdə keçirilən tədbirlərdə bir qayda olaraq deputatın xanımı və qızı təmsil edir. Yəni, tam bir ailə konfederasiyası, işləyən vətəndaşların maaşlarından tutulan üzvlük haqları hesabına saxlanılan Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyasına hər il 50 milyon manata yaxın üzvlük haqqı toplanılır. Bu vəsaitin necə xərclənməsi Səttar Möhbalıyevdən başqa kimsəyə məlum deyil. Bilinən odur ki, Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyası sədri böyük biznesi sahibdir. İntihası bu böyük biznesi açığa çıxara bilmir. Böyük biznesin böyük deyilkin kapitalı olmalıdır və bu böyük pulların mənbəyi də açıq göstərilməlidir. Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyasının sədri isə bu məsələdə susmağa üstünlük verir. Səttar Möhbalıyevin xanımı Türkiyədə SAT Turizm Dış Ticaret Limited şirkətini təsis edib. 2009-cu ildə Səttar və Böyük xanım Möhbalıyevlər şirkəti 380 min lirəyə İstanbulda qeydiyyatdan keçiriliblər. Şirkətin digər ortağı 20 min lirəlik cüzi sərmayə ilə öncə Murad Bakında olub. Sonradan Murad Bakında özünə aid 5%-lik payı Nigar Eyvazova adlı şəxsə satıb. İstanbul Ticarət Sicli Müdirliyinə aid sənədlərə görə 701623 saylı şəhadətnamə alan şirkətin uyğun ünvanı belədir. İstanbul Bakırköy Yaşılköy məhəlləsi Boston APT nömrə 12. Nizamnaməyə görə şirkətin ticarət, turizmlə məşğul olmaq, səyahət büroları, gözəllik salonları, gimnastika zalları, bərbərxanalar, restoranlar açmaq hüququ var. Səttar Möhbalıyev prezidentin sabiq köməkçisi Əli Həsanovun qudasıdır. O 27 ildir ki, konfederasiyanın toxunulmaz sədridir. 2000-ci ildən İndiyə kimi parlamentdəki yerini əldən vermir. Dəfələrlə mətbuatda onun kurort səhmdar cəmiyyəti vasitəsilə əlində böyük sərvət saxladığı barədə yazılar yazılıb. Səttar Möhbalıyev putyovka biznesində əsasən
iki deputatın istirahat mərkəzi üzərində fokuslaşdırıb. Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyası tərəfindən göndəriş vərəqələri daha çox Lənkərandakı Palıdlı sahil və Lerikdəki relaks istirahat görüşələrinə yönəldilir. Bu obyektlər isə heç də müstəqil sahibkarlar tərəfindən idarə olunmur. Sirr deyil ki, Palıdlı sahil ex-deputat Hadır Rəcəbli, relaks isə hazırda deputat olan İqbal Məmmədova aiddir. Maraqlıdır ki, ölkənin müxtəlif bölgələrində istirahat mərkəzləri, otellər, sanatoriyalar olsa da Səttar Möhbalıyev parlamentdəki həmkarlarının obyektlərinə üstünlük verib. Məsələn, Quba, Şəki, Oğuz, İsmayıllı, Qəbələ və s. zonalarda istirahat mərkəzləri var. Onlar normal fəaliyyət göstərsələr də Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyasının diqqətindən və monopoliyasından kənarda saxlanılıblar. Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə fəxri adlara layiq görülən Həmkarlar İttifaqı fəallarının təltif edilməsi mərasimi keçirilib. Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyasının nəzdində Kurort Qapalı Səhmdar Cəmiyyəti fəaliyyətdədir ki, Qapalı Səhmdar Cəmiyyətinə 8 sanatoriya, 1 müalicə pansionatı və 10 istirahət bazası daxildir. Bu müalicə istirahət zonalarına putyovkaları almaq üçün Səttar Möhbalıyevin qaydaları mövcuddur və bu qaydalar heç yerdə yazılmayıb. Sadəcə Möhbalıyevin yazılmayan qaydalarıdır və onlara riayət etməyənlər çətin ki, Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyasının xətti ilə müalicəyə istirahət zonalarına gedib çıxa bilərlər. Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyasının Abşeron, Günəşli, Bilgə, Naftalan, Qaranquş kimi sanatoriyalarına putyovka almaq istəyənlər mütləq Möhbalıyevin top dağıtma sərbəti üzərinə özünün töhfəsini verməlidir. Abşeron, Qaranquş, Naftalan sanatoriyalarına bir qayda olaraq imkanlılar valideynlərini, ailə üzvlərini və dost tanışlarını yollayırlar. Bu isə Həmkarlar İttifaqları haqqında qanunun və Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyasının nizamnaməsinin kobud şəkildə pozulmasıdır. Üstəlik Səttar Möhbalıyevin əlində cəmləşən milyonların silinməsi də müalicə istirahət zonaları üzərindən gerçəkləşir. Hamıya bəllidir ki, Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyasının nəzdində fəaliyyət göstərən Kurort Qapalı Səhmdar Cəmiyyəti birbaşa Səttar Möhbalıyevin nəzarəti altındadır. Qapalı Səhmdar Cəmiyyətinin tabiçiliyində və dövlətin balansında olan sanatoriyalar şəxsi biznes obyekti kimi idarə olunur. Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyasının sədri Səttar Möhbalıyev Həmkarlar Təşkilatı adı altında özünün maddi maraqlarına xidmət göstərən çox böyük bir sistem qurub. Addım başı hüquqları pozulan, işdən qovulanları isə ancaq media və bəzi qeyri-hökumət təşkilatları müdafiə edir. Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyasının sədrinin deputat olmasına baxmayaraq, bir dəfə də olsa Milli Məclisdə Həmkarlar İttifaqlarının problemlərini qaldırmayıb. Konfederasiyanın sədri ancaq ara-sıra həmkarlarla bağlı problemlərə münasibət bildirmək ilə kifayətlənir. Vəssalam, bununla da işini bitmiş hesab edir. Ancaq daxil olan məlumatlar başında Azərbaycanın Ali Qanunverici Orqanının üzvünün dayandığı Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyasında böyük maliyyə maxinasiyalarının həyata keçirildiyini göstərir. Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyasının sədri Səttar Möhbalıyev, Həmkarlar Təşkilatı adı altında özünün maddi maraqlarına xidmət göstərən çox böyük bir sistem yaradıb. Həmkarlar İttifaqında baş verən korrupsiya, maliyyə maxinasiyaları və qanun pozuntuları haqda tam təsəvvür yaratmaq üçün bir neçə statistik göstəriciyə nəzər yetirmək kifayətdir. Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyasının sədri həm də Azərbaycan Təhsil İşçiləri Azad Həmkarlar İttifaqının rəhbəri olduğundan əvvəlcə elə bu sahədəki qüsurlar diqqət çəkir. Məsələn, ölkə üzrə təxminən 170 min orta məktəb müəllimi var. Onların həmkarlara qoşulmaq üçün üzvlük haqqı maaşının 2%-ni təşkil edir. Bir il ərzində bu vəsait 10 milyon manata yaxındır. Nə vaxtsa bu pulla müəllimlər putyovka ilə müxtəlif yerlərə istirahətə göndərilirdi. Ölkədə təxminən 85 min neftçi var. Onların maaşlarından həmkarlara gedən pul da ən çoxu 2%-dir. Neft sənayesində orta maaş 500-750 manat olduğunu nəzərə alsaq, neftçilərin həmkarlara aylıq ödənişləri təxminən 1 milyon 250 min manata yaxındır. Bu isə il ərzində 15 milyon manatdan yuxarı məbləğ deməkdir. Hər kəsə bəllidir ki, ölkə daxili sanatoriya putyovkaları həmkarlar üzvlərindən çox, həmkarlar təşkilatları ilə heç bir əlaqəsi olmayan insanlara 300-500 manat civarında pula satılır. Ümumiyyətlə, həmkarlar şəbəkəsində daha çox korrupsiyalaşmış mexanizm putyovkalarla bağlıdır. Çünki il ərzində toplanan külli miqdarda vəsaitin böyük bir hissəsi məhz bu vasitə ilə silinir. Həmkarlar İttifaqının nəzdində fəaliyyət göstərən Kurort Qapalı Səhmdar Cəmiyyəti birbaşa Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyasının rəhbərinin nəzarəti altındadır. Ona görə də cəmiyyətin tabiçiliyində olan dövlətin balansında olan sanatoriyalar şəxsi biznes obyekti kimi idarə olunur. Başqa sözlə, putyovka adı ilə silinən pullardan əlavə bu obyektlər də külli miqdarda gəlir gətirir. Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyasındakı qanunsuzluqlar bununla yekunlaşır.
yanaşmır. 1994-cü ildə qəbul olunmuş Həmkarlar İttifaqları haqqında qanunda göstərilir ki, həmkarlar müstəqil qurumlardır. Dövlət idarələrinə, siyasi partiyalara, ictimai birliklərə tabi deyirlər. Onlara hesabat verilmirlər. Öz rəhbər orqanlarını seçir, geri çağırır, plenumlar, qurultaylar keçirirlər. Amma müəssisələrdəki Həmkarlar İttifaqı formal xarakter daşıyır. Bu qurumların heç bir real səlahiyyətləri yoxdur. Müəssisə rəhbərliyinin onları ayırdığı dekorasiya rolunu həvəslə oynayırlar. Əksinə, onlar müəssisə rəhbərlərinə işçilərin işdən çıxarılmasına kömək edirlər. Əmək münasibətləri ilə bağlı yaranan mübahisələrdə həmkarlar təşkilatlarının həmişə çox soyuqqanlı davrandığının şahidi oluruq. Seçmə yolla götürülmüş Bakı şəhərində yerləşən təhsil müəssisələrinin və tibb ocaqlarının heç birində həmkarlar təşkilatlarının yığıncaqları bir qayda olaraq keçirilmir. Bölgələrdə isə həmkarların hər hansı fəaliyyətindən danışmağa dəyməz. Təşkilatlardan əmək haqqı cədvəli üzrə tutulan milyonlarla üzvlük haqqları mərkəzləşdirilmiş qaydada yuxarı ötürülür. Məlumat üçün bildirək ki, 16 il əvvəl yaradılmış Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyası hazırda özündə 18610 Həmkarlar İttifaqı təşkilatını birləşdirir və 1,5 milyon üzvü var. İl ərzində üzvlük haqqı kimi toplanan məbləğ isə 50 milyon manatı aşır. Üstəlik, bütövka alverindən əldə olunan gəlirlər də var ki, bu da Səttar Möhbalıyevin xırda xərclərinə sərf olunur. İllərdir qudasının kölgəsində işlərini ayaqda tutan Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyasının sədri indi çox çətin durumdadır. Ən ötəri yoxlama Möhbalıyeva məhbəsin qapılarını taybatay açır. Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulyometlərdən və snayper tüfənglərindən də istifadə etməklə sutka ərzində atəşkəs rejimini 44 dəfə pozub. Bu barədə Yeni Sabah.az-a Müdafiə Nazirliyində məlumat verilib. Ermənistan Respublikası Berd rayonunun Mosaskırx, Çinari kəndlərində və atsız yüksəklikdə yerləşən mövqelərdən Tovuz rayonunun Ağdam, Köxənəbi, Əsrik Cırdaxan kəndlərində, Çəmbərək rayonu ərazisindəki atsız yüksəklikdə yerləşən mövqelərdən Kədəbəy rayonunun Qaravəllilər kəndində yerləşən mövqelərimiz atəşə tutulub. Tərtər rayonunun işğal altında olan Çiləbürt, Ağdam rayonunun Yusifcanlı, Füzuli rayonunun Qaraxanbəyli, Aşağı Seyid Əhmədli, Qorqan, Kürdlər, Horadiz kəndləri yaxınlığında həmçinin Tərtər və Ağdam rayonları arasındakı atsız yüksəkliklərdə yerləşən mövqelərdən də ordumuzun mövqeləri atəşə tutulub. Düşmən cavabı atəşi ilə susturulub, itki yoxdur. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır. Xəbəri Müdafiə Nazirliyi yayıb. Bakıda və Abşeron yarımadasında sentyabrın 11-də havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi, lakin gecəyə doğru bəzi yerlərdə qısa müddətli az yağış yağacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən Yeni Sabah.az-a verilən məlumata görə cənub şərq küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 20-23, gündüz 27-31, Bakıda gecə 20-22, gündüz 28-30 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm civə sütunu, nisbi rütubət gecə 60-70, gündüz 30-35% təşkil edəcək. Abşeron çimərliklərində cənub şərq küləyi əsəcək. Dəniz suyunun temperaturu Sumqayıt, Novxanı, Pirşağı, Nardaran, Bilgəh, Zaqulbada 23-24, Türkan, Höfsan, Sahil, Şıxda isə 24-25 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin axşam bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 16-21, gündüz 30-35, dağlarda gecə 10-15, gündüz 19-24 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnozu gəlincə, sentyabrın 11-də Abşeron yarımadasında meteoroloji amillərin zəif və mülayim tərəddüdü meteoəssas insanlar üçün nisbətən əlverişli olsa da, havada rütubətliyin bir qədər çox olması bəzi insanlarda narahatlıq hissi yarada bilər.